Deməli, xanımların ilk aylarıdır. Sıfırdan başlayıblar. İlk dərslərimiz bizim kəsimlər olur. Deməli, bu qızımız bizim Şamaxıdan gəlib. Bəli. Kontrol yaradırıq. Aşağısı sıfır olmalıdır. Görürsən, səndə burada uşaq problem Hı. var. Biz belə tuturuqsa da sən bunu belə tutmusan. İçəri doğru, bax belə tutmalısan. Bax görürsən nə Hə. qədərdir problem. Və tutandan sonra bunu bunun yanına çəkib belə yox və onu da bax belə kəsməlisən. Gör, yenə artıqların çıxdı. Bunlara diqqət yetir, yaxşı? Bu bizim sinifkomumuzdur. Bu bacarıqlı qızımızdır. Nə göstərirəm, eyni nəticəmi verir. Baxım görüm necə elədin. Tak. Bəli. Ortadan kontrolünü qoyanda, bax səndə də bu problem yarandı. Ver, göstərim sənə. Kontrolümüzün yanına. Sənə deyirəm, belə də kəsə bilərsən və maili şəkildə. Və burax bunu.